Rusiyanın son dərəcədə strateji neft emalı zavodları Ukrayna dronlarının hədəfinə çevrilib. Artıq ölkədə yanacaq böhranının yarandığı bildirilir. Moskva AI-92 markalı benzinin tədarükü ilə bağlı Qazaxıstanla 50 min tonluq alış üçün danışıqlar aparır. Bu zərbələrin əsas məqsədinin Rusiya daxilində ictimai narazılığı artırmaq və Putin rejiminə qarşı etirazları gücləndirmək olduğu qeyd edilir. Qlobal Infoza danışan iqtisadçı Eyüp Kərimli deyib ki, Ukraynanın Rusiyanın yanacaq təchizatı və istehsalı müəssisələrinə raket, pilotsuz uçuş aparatları ilə endirdiyi zərbələr Moskva üçün ciddi problemlər yaradır. Stat. Bu isə artıq ölkənin bəzi regionlarında yanacaq çatışmazlığına və satışla bağlı məhdudiyyətlərin yaranmasına səbəb olur. Belə vəziyyət daxili sabitliyin pozulmasına və iqtisadi tənəzzülün dərinləşməsinə təsir göstərə bilər. Bu vəziyyət nəqliyyat, logistika və təchizat zəncirlərinə də ciddi mənfi təsir göstərir. Eyni zamanda hərbi sahədə sursatın, texnikanın və digər təminat vasitələrinin çatdırılmasını çətinləşdirərək müharibənin təminat imkanlarını məhdudlaşdıra bilər. Məlumatlara görə Rusiya yanacaq təminatını gücləndirmək məqsədi ilə Qazaxıstan və digər yaxın ölkələrdən tədarük imkanlarını nəzərdən keçirir. Mən düşünmürəm ki, belə bir müraciət Azərbaycana ünvanlansın. Hətta belə bir müraciət olsa belə, Azərbaycanın bunu təmin etməsi məqsədə uyğun görünmür. Çünki bu, gələcəkdə ölkəmizin Avropa tərəfindən mümkün sanksiyalarla üzləşməsi riskini artıra bilər. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən məlumat əldə etmək üçün kanalımıza abunə ola bilərsiniz.